İlham Dadaşov 1-ci qrup əlildi. İlham 2006-cı ildə əskərlikdə aldığı zədə səbəbi ilə yerimək qabiliyyətini zaman-zaman itirib. Atasının sözlərinə görə Azərbaycanda oğlunun xəstəliyini həkimlər dəqiq diaqnoz qoya bilmir. İlham Dadaşov müalicə almaq üçün Tehrana və Təbrizə getsə də bir faydası olmayıb. Oğlum da İlham, artık 1-ci qrup əlildi. 2006-cı ildə hərbi xidmət vaxtında zədə alıb, amma əvvəldən hiss eləmiyib. Sonradan keçirdi, infeksiyon xəstəliyi olub, doğrusu ağırlaşmalar başladı və getdi, tədricən hərəkət mərkəzi əmələ gəldi. O ilə yaxındır ki, gün-gündən vəziyyəti ağırlaşır, yerişini itirir. O, hal-hazırda iki çəlibə ayaqlarına geydiyi ortopedik vasitələrlə, onların köməyi ilə çətinliklə geriyir. Bu müddət ərzində çox yerlərə aparmışam. 2 dəfə Tehranda, 5 dəfə Təbrizdə, Grozny şəhərində və Bakıda demək olar ki, əksər özəl və dövlət xəstəxanalarında müalicə və müayinələr keçmişik. Külli miqdarda pullar xərcləmişəm. Mən özüm pensiyadam. Aldığım pensiyada hamısı onun yolunda xərcləmişəm. Kötü aləyib satıb onun yolunda qoymuşuq. Mən müharibəli kimi aldığım dövlət mənə verdiyi evdə yaşır o İlham ailəsi ilə. Onun da 2 övladı var. Kızımın 8 yaşı var, oğlunun 4 yaşı. Mənim himayəmdə yaşlılar, külli miqdarda kredit götürmüşəm. Hər ay 560 manat, mən 110 manat deyil, həm 670 manat ayda ilə kredit ödülüyük Kapital Banka. Bunun müalicəsi Azərbaycanda yoxdur. Heç düzgün diaqnoz qoya bilmirlər. Miyopatiya, amiopatiya, neyropatiya, nə bilim, şarkomarı, cürbəcür diagnozlar deyirlər, amma heç birində başqa bir həkim təsdiqlə bilmir. Əsas odur ki, bunda əzələ sinir sisteminin zəifləməsidir. İlhamın atasının sözlərinə görə oğlunu İsraildə və Almaniyada müalicə etdirə bilər, ancaq bunun üçün onun maddi imkanı əl vermir. İnternet vasitəsilə girib əlaqə saxlayırıq, Almaniyada, İsraildə həkimlə danışırıq, dəvət edirlər ki, gətirin burada müayinə edək. Təkcə bir müayinəni soruşuram qiymətini. Almaniyada deyirlər ki, 5000-6000 dollara, İsraildə 5000-6000 dollar deyirlər, Almaniyada 5000-6000 euro deyirlər. Aldı müayinəsi. Müalicəsi isə 60000-70000 dollardan yuxarı bir məbləğ oxuyurlar, deyirlər. Mən də çoxdur, imkanım yoxdur. Yəqin ki, imkanlı şəxslər köməkli edər. Ancaq göydə Allah, yerdə də imkanlı adamların, imkanlı şəxslərin köməyi ilə oğlunun müalicəsi mümkün ola bilər, salamına qoşa bilər. Allah rızası üçün, o iki balanın, mənim də 63 yaşım var artıq. Mən də dünyanı tutduram, görəm. Heç olmasa o balaların xatirinə kimləsə kömək eləsə, İlham özü sərbəst gelirsə, özü musiqiçidir, gedib işləyər, balalarını saxlayar.